Mayın 16-da reportyorların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı cərmələnməsi barədə çıxarılmış məhkəmə qərarlarının icraata yönəldilməsi ilə bağlı mətbuat konfransı keçirildi. Məhkəmə qəzetin prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyevə 10.000 manat ödəməli olduğu barədə qərar çıxarıb. Bununla əlaqədar artıq qəzetin əmlakı siahyə alınıb. Zenallı cəriməni ödəməyə hazır olduğunu, amma cəriməni hissəy söydəcəyini hiss deyib. Qəzetin maliyyə imkanları bu məbləğin bir dəfəyə ödənilməsinə imkan vermir. Bu cərmənin birdəfəlik ödənilməsi qəzeti çökdürər deyə Əvəzeynallı bildirib. Bu qədər böyük cərmə məbləği ədalətsiz məhkəmə qərarının nəticəsidir. Bundan başqa Ramiz Mehtiyev azad sözü boğmağa start verib. Buna görə də biz piket və ya miting keçirmək barədə qərarə gəlmişik. Yaxın günlərdə keçiriləcəyimiz aksiya ilə bağlı Bakı şəhəri icra hakimiyyətinə müraciət edəcəyik, - Diafraq qəzetinin redaktoru qeyd edib. Qeyd edəki, Xural qəzetinin 23 may 2010-cu il tarixli sayında Ramiz Mehdiyevin Bəxtiyar Vahabzadənin bitirmə planı başlıqlı məqalədə yazılanların təqzip edilməsi, üzr istənilməsi və mənəvi zərərə görə 10.000 manat pul tutularaq Binə qəsəbəsində yerləşən Ümid yeri uşaq evinə köçürülməsi barədə iddia qaldırılıb. Nərmanov rayon məhkəməsində hakim Rasim Kazımovun sədrliyi ilə keçirilən prosesdə Ramiz Mehdiyevin iddiası tam təmin edildi. Sentyabrın 1-də Bakı Apellyasiya Məhkəməsi Nərmanov rayon məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bu ilin fevralında isə Ali Məhkəmə bu qərarı qüvvədə saxlayıb.